Məqsəd ətrafında sizə geniş izah işlər aparılacaq. Tədbirin içində müvafiqiyyətlər arzu edirəm, amma sözü baş nazirə verirəm. Təşəkkür edirəm, Rəşad müəllim. Sizə, sizin qismimizdə Şamaxı rayonu icra hökumətinə, Şamaxı rayonu icra hökumətinin qismində bütün Şamaxılılara və elə ölkədə dövlətimizə, millətimizə ki, yəni bizlərə belə bir şəraiti, belə bir mövzunu bu cür şəraitdən müzakirə eləməyə imkan yaradırlar. Bu bizim müasir inkişaf ictimai birliyi olaraq Şamaxı rayonunda ikinci tədbirimizdir. Keçən il biz bir belə tədbir daha təşkil eləmişdik. Ermənilərin müsəlmanlara, xristiyanlara və yahudilərə qarşı törətdikləri soyqırım mövzusunda idi. Və Şamaxı da bu soyqırımda çox böyük əziyyət çəkmiş bir bölgə olduğuna görə biz tədbirimizi bura salmışdıq. Və indi bizim müasir inkişaf ictimai birliyi olaraq Azərbaycan Respublikasının prezidenti yanında BİT-lərə Dövlət Dəstəyi Şurasının maliyyə yardımı ilə erkən evlilik mövzusunda sosioloji tədqiq və onun 50 istiqamətində maarifləndirmə tədbirlərinin keçirilməsi layihəsində çərçivəsində həm layihə çərçivəsində ilk tədbirimizi Şamaxı rayonunda təyin eləmişik, həm ümumiyyətlə 2018-ci il üçün ilk tədbirimizi burada keçirdirik. Mən bir daha hamınızı salamlayıram və bizim dünənləri 100 illiyi tamam olmuş Azərbaycan Xalq Cümhuriyyətinin, Azərbaycan Dövlətinin, Azərbaycan Respublikasının 100 illiyi tamamladıq. Bu münasibətlə mən həm də hər birinizi təbrik edirəm və nəsə belə gözəl illər, bayramlar arzulayıram. Bizim mövzumuz adından da bilindiyi kimi cəmiyyətin çox həddindən artıq həssas bir məsələsi ilə bağlıdır. Erkən nikahlar məsələsi. Bu, Azərbaycanda kifayət qədər ciddi bir problem kimi olmasa da, zaman-zaman toxunulması, gündəmə gətirilməsi və həlli istiqamətində müvafiq tədbirlərin və təkliflərin irəli sürülməsi önəmli olan bir mövzudur. Biz də belə bir mövzu ilə prezident yanında qeydlərə Dövlət Dəstəyi Şurasına müraciət elədik. Onlar da bizim bu təklifi dəstəklədilər. Azərbaycan Respublikasında həm qanunvericilikdə, həm mənəvi baxımından, həm yazılan, həm yazılmayan qanunlarımızda kifayət qədər qadın və kişi bərabərliyi məsələsi öz həllini tapmış bir mövzudur. Bu sahədə bizim ölkəmizdə demək olar ki, problem yoxdur. Çünki xanımlarımız, qadınlarımız, analarımız, bazılarımız, qızlarımız müxtəlif qurumlarda çalışırlar, müəllim kimi də, həkim kimi də, məmur kimi. Azərbaycan Respublikası Milli Məclisində millət vəkilləri var, vitse-spiker var. Və bütün bunları nəzərə alaraq biz deyə bilərik ki, bu günləri Azərbaycanda belə bir problem yoxdur. Amma biz bundan ümumiyyətlə sığortalanmışıqmı? Yəni, bu o deməkdir ki, bizdə bu problem ümumiyyətlə olmayacaqdır, bizdə bu məsələnin heç bir zaman qabarıq şəkildə hər hansı bir problemləri çıxmayacaq. Buna heç kimsə təminat verə bilməz. Təxminən 100 il bundan əvvəl mən sizə təbrik edədim bu münasibətlə, Xalq Cümhuriyyətinin 200 illiyi olmuşdur. Bu Xalq Cümhuriyyəti qurularkən Türk İslam aləmində ilk qadınlara seçmək və seçilmək hüququ verən bir dövlət olmuşdur. Həmin vaxtı Britaniyada, Avstraliyada və digər ölkələrdə, önəmli ölkələrdə qadının ya seçmək hüququ var idi, seçilmək hüququ yox idi, ya seçilmək hüququ var idi, o birisi yox idi. Yəni ki, tam olaraq da bütövlükdə bu hüquqlar təmin olunmamışdır. Və Xalq Cümhuriyyətindən qurulmamışdan öncə bizim ziyalılarımız, şəxsiyyətlərimiz, klassiklərimiz, Mirzə Fətəli Axundov olsun, Cəlil Məhəmməd Quluzadə olsun və Həsən Bəy Zaydabi, digər qadını saydığımız, saymadığımız şəxsiyyətlərimiz daim erkən nikah məsələsində, yəni kiçik, az yaşlı qızların vaxtından əvvəl ərə verilməsi ilə bağlı və
qadın hüquqsuzluğu ilə bağlı, qadın hüquqlarının pozulması ilə bağlı müntəzəm olaraq maarifləndirmə işləri həyata keçirdirlər. Onların düşüncəsində olan məqam bu idi ki, bu məsələ Mirzə Ələkbər Sabirdə də bir önəmli bir məqam olaraq. Onlar düşünürdülər ki, əgər qadınlarımız oxuyarsa, savadlı olarsa, işləyərsə, çalışarsa, beləliklə bizim cəmiyyətimiz daha sürətlə inkişaf edər. Və illər sonra, yəni bu günləri baş verən məsələlər də göstərir ki, doğrudan da bizim ziyalılarımızın bu baxışı özünü doğruldur. Erkən nikah qızlarımızın uşaq yaşından kifayət qədər aşağı yaşdan ailə həyatı kütləvi hal deyil, yəni bizdə kütləvi hal deyil. Amma ümumən dünyada kifayət qədər milyonlarla sayda insanlar və ailələr bu problemlə qarşılaşırlar. Bu daha çox Afrika ölkələrində ən çox da çox üstün olduğu ölkələrdə olmuş bu problemlə, amma bayaq adlarını qeyd elədiyi ölkələrlə müqayisə və eyni zamanda cəmiyyətin inkişafı məsələsi bu problemi öz-özünə tənzimləyir, təsiri var. Bəzi ölkələr var ki, bəzi yerlər var ki, olmurdur. Bugün bəzi ölkələrdə bu qızları zorla ələ verirlər. Əfqanistanda və Pakistanda bir neçə bəzi kəndlər var ki, bir qrup tayfalarda bu ənənə davam edir hələ. 18 yaşdır. Və bu 7-7 UNICEF, bilirsiniz ki, uşaqları qoruyan bir təşkilatdır. O da 80-ci illərdə qərar qəbul edir ki, ən aşağı yaş 18 yaş olmalıdır. Azərbaycan Respublikası bu qərarlar bizdə ən aşağı yaş qanunvericiliyə görə bizdə ən aşağı yaş 18 yaş göstərilib icazəsi ilə 17 yaş güzəşt oluna bilər. İstisna hal qanunvericilikdə qeyd olunub, indi mən o məqamlara çox dərinə varmaq istəmirəm. Bütün bunlar göstərir ki, qanunvericiliklə bizim kifayət edir, gənc yaşda deyil, 14 yaşında, 15 yaşında, 8 yaşında, 9 yaşında ailə qurması kimi faktlar demək olar ki, yoxdur. Bu daha çox qızlarla bağlı başlayır. Və bu Azərbaycanda bir araşdırma aparılıb, statistika aparılıb. Bizdə problem qabarıq şəkildə özünü göstərir cənub bölgəsində olan bir neçə rayonda müəyyən bir həssas məqamlar var orada. Və eyni zamanda Bakı şəhərinin, Bakı şəhər ətraf rayonlarında və yaxud belə deyək, Abşeronun bir neçə kəndlərində bu problem özünü müəyyən qədər göstərir. Bu məsələlər tənzimləmək üçün Azərbaycan Respublikasının Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsi bu istiqamətdə ciddi çalışır və eyni zamanda çox sayılı kifayət qədər qeyri hökumət təşkilatları edir. Və biz layihə çərçivəsində təəssüf ki, bu tədbirə yetirə bilməliyik. Erkən evliliyə son adlı bir kitab hazırlamışıq, artıq çapa vermişik. Kitabın müəllifi Azərbaycan Dövlət Akademiyasının Fəlsəfə İnstitutunun əməkdaşlığı fəlsəfə doktoru Rauf Məmmədov. Kifayət qədər savadlı və bu məsələləri bilən bir gender sahəsi üzrə mütəxəssisdir. Yəqin ki, biz qısa müddətdə bu kitabı çapa verəcəyik və çalışarıq ki, Fərəc müəllim vasitəsilə və digər dostlarımızın vasitəsilə kim istəsə arzu edərsə, kitabdan Şam xeyr göndərir və sizlərə çatdırar. Mən çox zəifəli, samballı bir əsərdir. Bu əsərdə bütün dünya ölkələri üzrə olan məqamlar sadalanaraq və eyni zamanda çox həssas bir mövzu olan dini mövzuda da bu məsələyə bir yanaşma göstərilibdir. Bilirsiniz ki, İslam dininin üzərinə ki, bu din bizim biz hamımız müsəlmanıq, din dövlətdən ayrı olsa da İslam dini bizim ən aparıcı, ölkəmizdə ən aparıcı dinlərdəndir və əhalinin böyük bir əksəriyyəti müsəlmandır. Bizim həyatımıza, məişətimizə təsir edir. Rəsmi olaraq oruçluq bayramı var, qurban bayramı var və bizim dinimizə hansısa formada bir məndələr ki, atmağa çalışır. Erkən evlilik məsələsi daha doğrusu bizim dinimizdən ilə gəlir.
sanki din reformat yaradır ve bu məqam orada əksini tapır. Amma bizim Rahmanın araşdırmasında bütün bunların hamısı bu argumentləri. Deməli, erkən evlilik və erkən nikah anlayışlarının fərqi məsələsi. Erkən nikah anlayışının özü yanlışdır. Azərbaycan Respublikasının qanun vericiliyinə görə iki şəxs, kişi və ya rəsmi nikah yaşı bayaqda qeyd elədim, 18 yaşdır. 18 yaşdan aşağı yaş həddi olan şəxslər nikaha girə bilməzdir. Deməli, artıq burada erkən nikah anlayışı ifadə olaraq düzgün deyil. Amma erkən evlilik məsələsi, bax bu anlayış bu məsələni tam olaraq ifadə edir. O ki, qaldı dini kəbir məsələsinə, dini kəbir bu məsələni tənzimləmir. Dini kəbir sırf bu məsələdə mənəvi əxlaqı bir vəziyyəti tənzimləyir. Yəni, o şəxslərin öz iradəsi ilə olan bir məsələ olur və 18 yaşı olanda nikah qurur. Ona görə bu ifadənin də yanlışlıqla istifadə olması ki, erkən nikah məsələsi, bu demək olar ki, insanlarda bir kir qarışıqlığı yaradır. Bizim Azərbaycan Respublikasında SSR-i Sovet İmperiyası qalxın. Mövzumuza çox aidiyyət olan bir məsələdir. Çünki bu problemlə, bu erkən evlilik məsələsi daha çox əzdiyi bir sosial qrup bizim xanımlarımızdır, qadınlarımızdır, qızlarımızdır. Onların belə deyək, savadsız bir və mövhumatın cərəyən elədiyi bir yerdə bizim o gənc qızların gələcək həyatı oxuyarsa, işləyərsə, gələcəyini təmin edə bilərsə, bütün bu həyatı məhv olub gedir. Məhz bu məsələyə görə, bu erkən evlilik problemlərinə görə. Şamaxı rayonunda, yəni statistikada bunun həssas bir vəziyyətdə olduğu söylənilir. Bayaq mən qeyd elədim, Bakı şəhər ətraf rayonlarındadır və Cənub bölgəsində. Biraz da Şimal bölgəsində, deyək ki, Quba və Qusar bölgəsində Azərbaycan çox dərəcədə özünü göstərir. Ona görə də, amma yoxdur da deyib, biz üstündən keçməyimiz də doğru olmazdır. Mən istəyirəm ki, bu məsələ ilə bağlı daha bir neçə qeydlərini də bildirəcəm, amma ola bilər ki, auditoriyada kiminsə marağına cəlb eləyən və yaxud sual vermək istədiyi, toxunmaq istədiyi bir tərəfi ola bilər bu mövzu ilə əlaqədar. Biz şərait yaradan bir fikir söyləsin. Yox, əgər yoxdursa, daha bir neçə qeyd, statistik rəqəmləri mən qeyd eləmək istəyərdim ki, onlardan da məlumatınız olsun. Deməli, dünyada bayaqları qeyd elədim milyonlarla erkən evlilik məsələsini. 700 milyondan çox erkən evliliyi var. Bu özünü ən qabarıq şəkildə Afrikada göstərir və Afrikada da konkret olaraq desək, Nigeriyada ən yüksək səviyyədə vaxt özünü göstərir. Bilirsiniz, orada terör qruplaşması, müharibə, davantılar və çox ciddi problemlər. Bu da təsir edir. Ərəb ölkələri sırasında Yəmən, İran kimi ölkələrdə çox ciddi şəkildə bu problem özünü göstərir. Hətta erkən evlilik yaşı 9 yaşa qədər 9 və 8 yaşa qədər indiyi faktlar var. Bu, bizim toplum üçün bu qəbul edilməz bir hal və yaxşı da ki, bizim toplum üçün qəbul edilməz bir hal. Bu məsələni doğuran konkret problemlər təhsildir, bayaqlar qeyd elədik. Müharibə faktorudur, yoxsulluq faktorudur və mövhumat faktorudur. 4 faktor erkən evlilik məsələsini daha çox yayılmasına təsir edən bir amildir. Azərbaycanda bu hal bayaq qeyd elədik. Bir neçə dəfə təkrarladıq ki, bu hal yoxdur. Amma əvəzində hansı hal yaranıbdır? İndi bizdə gender hüququ, qadın-kişi bərabərliyi, qadınların hüquqlarına hörmət anlayışı, bunun qanun vericilikdə təsdiq olunması ilə bağlı təqribat o qədər bir müddət artdı ki, o qədər çoxaldı ki, indi evlilik yaşının
2 yaş artdığı ilə bağlı statistik söylənilir. Burada da başqa bir məsələ çıxır ki, vaxtında ailə qurmamaq məsələsini dünyaya uşaq gətirmək və digər məsələlərə təsir olur. Yəni, bizdə erkən evlilik kimi problemi aradan qalxıb, indi təbliğat bəzi məqamlarda ifrata vardığına görə belə bir problemin yarana bilmə məsələsi ilə bağlı həyəcan təhlili çağırılır. Bizdə eyni zamanda 1921-ci ildə Azərbaycanda çox arvadlıq, erkən evlilik məsələləri, məcburi nikah kimi məsələlər aradan qaldırılıb və bu günləri bunların bir çoxusu cinayət məcəlləsi ilə bəzən cəzalandırılır, bəzən də cərimə olunurlar, bu kimi halları əl atan adamlar. Amma məsələn, bir maraqlı faktı siz üçün qeyd edeyim, 1872-ci ildə bizdə qadınlar, qızlar üçün evlilik yaşı 9, kişilər üçün 12 yaşa qədər evlilmişdir. Və ötən müddət ərzində bu qədər bir inkişaf yolu keçməsi özü bir sevindirici haldır. Amma təbii ki, bir həddə qədər olmalıdır. Bayaq edilir, o həddi keçməndən sonra ciddi problemlərin yaranma ehtimalı var. Azərbaycanda 1992-ci ildə, 1998-ci ildə və 2002-ci illərdə müvafiq qanunlar qəbul olunub. Erkən evlilik məsələsi ilə bağlı, uşaqlar hüquqlarının qorunması ilə bağlı və kəskin şəkildə qanunvericilikdə 18 yaş həmin bu qeyd elədiyim illərdə qəbul edilən qanunlarda öz əksini tapıbdır. Mən bunları sizin diqqətinizə çatdırmaq istərdim və erkən evlilik zamanı yaranan ciddi problemlərdən biri də ən ciddi problem sağlamlığa təsir edir, ən böyük problem budur və həmin toplumda yoxsulluğu artırır, bir-iki cümlədə ona toxunacağım və digər başqa problemlər bu cəmiyyətin məhsuldarlığını da aşağı salır. Bunların bir-bir arasında bağlantısı budur ki, 9, 10, 15, 14, 13 yaşında uşağın zorla ərə verilməsi onun gələcək işləmək imkanlarını ümumiyyətlə aradan qaldırır. Yəni, böyük bir toplumda böyük bir qrup, yəni qızlarımız, qadınlarımız işləmək imkanlarına məhrum olurlarsa, o cəmiyyətə fayda vermək imkanları azalır. Və onda artıq o yoxsulluq səviyyəsidir, məhsuldarlıq səviyyəsinin aşağı düşmə ehtimalı buradan yaranır. Mən qeyd edəcəyim faktlar bu qədər. Biz çap edəyindən sonra bir neçə nüsxədə Şamaxı rayonuna göndərərik, hazır edənlər, əldə edənlər. Və bu ilə bağlı bizim saytımızda, dialog.info saytında çalışırlar ki, maarifləndirici məlumatları sizlərin və yaxud ümumiyyətlə oxucularınızın diqqətinə çatdıraq. Bir qeyri-hökumət təşkilatının görə biləcəyi qədər Əlimizlərin Dövlət Dəstəyi Şurasına, Azərbaycan hökumətinə, Azərbaycan hökumətinin yerli qurumlarına, mərkəzi qurumlarına dəstək olmağa çalışırıq və bu günlərdə qeyri hökumət münasibətləri çox yüksək səviyyədə davam edir. Çox yüksək səviyyədə bu dialog, əməkdaşlıq gedir. Bu gündə biz bunun bariz nümunəsini görürük və mən bir daha sizlərin ismində Şamaxların icra hökumətinə Şamaxların icra hükmətinin başçısına və bütün aparatına təşəkkürümü bildirəm ki, bizləri belə bir tədbiri həyata keçirməyimizə şərait yaratdılar. Mən çıxış üçün sözü Şamaxların Məlhəm Kənd Orta Məktəbinin müəllimi Fərəc müəllimə söz vermək istəyirəm və sizlərin qarşısında xüsusi təşəkkürlərimi əslində Fərəc müəllimə çatdırıram ki, bizim keçən tədbirimizdə də, bu tədbirimizdə də çox böyük fəallıq göstərir, çox böyük əziyyət çəkir. Biz təxminən bir ay bundan əvvəl Şamaxıdakı Şəhid İnşaf İctimai Birliyinin sədri eyni zamanda Milli Elm Nar Akademiyasından əməkdaşıdır. Eyni zamanda Rəşad müəllim salamlayıram, İcra Hakimiyyətinin baş məsələcisi hökümçüsü. Eyni zamanda ziyalılarımız, şübhəli şeylər, dəyərli vaxtlarını sərf ediblər. Təbii ki, bazı mənim mövzu ətrafında ətraflı danışdım, mən də çalışacağım ki, bir neçə xırda nüanslara toxunmağının vaxtınızı çox almayın. Təbii ki, erkən evlilik həm Azərbaycanda, dünyada ən
mühüm məsələlərdən biridir. Bir qədər biz əgər tarixə və keçmişə baxsaq görərik ki, Azərbaycanda bununla bağlı ciddi də bir problem yoxdur. Sadəcə məsələ maarifləndirmə, deyək ki, tədbirləridir. Amma bilirsiniz, dünyada belə problemlər, xüsusən də Avropada gender problemi, gender məsələləri geniş yayılır. Azərbaycan şərq və müsəlman dövləti olaraq həmişə ailə dəyərlərini qorunub saxlayıb. Məhz bu dəyərlərə keçməmişdən qabaq qeyd eləmək lazımdır ki, məhz dünən biz şərqdə ilk dəfə parlamentli, ilk demokratik dövlət olan Azərbaycan Xalq Cümhuriyyətini 100 illiyini qeyd elədik. Və təbii ki, Azərbaycan Xalq Cümhuriyyətinin həyata keçirdiyi tədbirlərdən biri də ailə dəyərləridir, qadınlarla bağlı olan dəyərlərdir. Bunlardan ən mühümü məhz ilk dəfə Xalq Cümhuriyyəti dövründə Azərbaycanda qadınlara seçki hüququnun verilməsi. Məhz bundan sonraki dövrlər haqqında geniş qeyd olundu. Təbii ki, müstəqillik dövründə də Azərbaycanda ailə dəyərlərinin inkişafına geniş şəkildə önəm verilib. Onun üçün 1998-ci ildə Azərbaycanda ailə, uşaq, qadın problemləri üzrə dövlət komitəsi yaradı və bugün görürsünüz qeyri-hökumət təşkilatları var ki, məhz dövlətin dəstəyi ilə belə layihələr həyata keçirirlər, maarifləndirmələr aparırlar. Bir Şamaxılı olaraq, bir Şamaxı vətəndaş olaraq qeyd eləmək lazımdır ki, Şamaxıda demək olar ki, belə erkən nikahla, erkən evliliyi ilə bağlı ciddi bir problem yoxdur. Amma yenə də bu maarifləndirmə, deyək ki, kampaniyası, aksiyası məhz Şamaxda keçirilir. Bu məsələləri qeyd olunduğu əsasən, Abşeronda, Abşeron kəndlərində və yaxud Cənub zonasında göstərmək olar. Amma bunu da bu qədər deyək ki, bunun haqqında belə deyək hirslənmək bu qədər də problemli məqam yoxdur. Çünki belə maarifləndirici tədbirlər nəticəsində mən əminəm ki, həm Cənub zonasında, həm də Azərbaycanın digər ərazilərində bu məsələlər öz yerini tutacaq. Həmişə şərq qadını ailəyə bağlı olubdur, ailə canlı olubdur, zəhmət çəkən olubdur. Mən heç inanmıram ki, başqa dövlətlərin qadınları Azərbaycan qadını qədər əziyyət çəkən, təəssüf çəkən bu ailə canlı olsunlar. Yəni, Azərbaycan qadını tamamilə başqadır. Bayaq qeyd olunur, Azərbaycan qadını həm çalışır, təhsil müəssisəsində, səhiyyədə. Bugün elə statistikaya baxsaq görərik ki, məhz Azərbaycan səhiyyəsinin, Azərbaycan təhsilinin böyük bir hissəsini qadınlar tutur. Və yaxud qanunverici orqanımız olan Milli Məclisə baxsaq, burada qadınların biz xüsusi çəkisinin yüksək olduğunu görərik. Amma digər qonşu dövlətlərdə təbii ki, bu o qədər də yüksək deyil. Deməli, Azərbaycan qadına həmişə dəyər verilir. Xüsusən də bunu Peyğəmbərimiz Məhəmməd Peyğəmbər buyurubdur ki, cənnət anaların ayaqları altındadır. Mən belə başa düşürəm ki, bundan böyük qadına hədiyyə yoxdur. Və nəzərə alsaq ki, bugünün qızı da sabahın anasıdır, deməli, onların da bütövlükdə cənnətlə müjdələyən böyük İslam Peyğəmbəri var. Mən də qonaqlarımızı bir daha salamlayıram sizə. Çox sağ ol deyirəm. Bu qədər. Sağ olun.